Salam dəyərli izləyicilərim. Bugün sizə Zabrat Kuruğuna yaxın, ümumi 3 sot yarım torpağın içində yerləşən 8 otaq, 4 otaq yuxarıda, 4 otaq aşağıda. Əzlərim aşağıda qəlbidir. Yəni aşağında külfəti çox olan ev eləyə bilər. Ancaq hazır bu dəqiqə yuxarı 4 otaq tam hazırdır. Aşağıda aşağı üçün ədəb yolu. İndi də gedək əzizlərim, evimizin yuxarısı ilə tanış olağın, hazır otaqlarımızla. Əzizlərim, bura evimizin giriş hissəsidir. Bura qonaq otağıdır. Bura ailə yataq otağıdır. Burada yenə belə bir otağımız var. Bura sanuzel. Bura bizim mətbəximiz. Burada əzizlərim uşaq otağıdır. Daha doğrusu bir dənə yataq otağıdır. Burada işte otaqların hamısı yekə-yekədir. Əziz izləyicilərim, evimizin sənəti paket qufçadır. Evin də torpağında qufçası var. Tam sənətli də 2 mərtəbə gedir. 8 otaq gedir əzizlərim. Qiyməti 115 min manat. Əlim yandı satılan evdir.